أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم İsteyen kimse baş verecek əzabı istedi. Bunu kafirler üçün dilədi. O əzabın qarşısını alan tapılmayacaq. O, dərəcələr sahibi olan Allahdandır. Mələklər və ruh ona doğru sayı 50 min ilə bərabər bir gün ərzində qalxırlar. Sən təmkinlə səbr et. Doğrusu, kafirlər o əzabın uzaq olduğunu güman edirlər. Biz isə onun yaxın olduğunu görürük. O gün göy əridilmiş metal kimi olacaqdır. Dağlar da didilmiş yuna bənziyəcəklər. Dost dostunun halını xəbər almayacaq. Halbuki onlar bir-birini görəcəklər. Günahkar o günün əzabından qurtarmaq üçün fidyə vermək istəyər. Öz oğullarını, həyat yoldaşını və qardaşını, ona sığınacaq vermiş nəslini və yer üzündə olanların hamısını, təki bu onu xilas etsin. Xeyr, bu alovu şöylələnən oddur, başın dərisini sıyırıb çıxaran bir od. O od çağırır haqqa arxa çevirəni, ondan üz döndərəni və mal dövlət yığıb saxlayanı. Həqiqətən insan kəm hövsələ yaradılmışdır. Ona bir pislik toxunduqda özündən çıxır, bir xeyir nəsib olduqda isə xəsislik edir. Namaz qılanlar istisnadır. O kəslər ki, namazlarını həmişə qılırlar. O kəslər ki, onların mallarında məlum bir haqq vardır. Dilənən və həya edib dilənməyən miskinlər üçün. O kəslər ki, haqqı hesab gününü təsdiq edirlər. O kəslər ki, Rəbbinin əzabından qorxurlar. Axı, Rəbbinin əzabı onlar üçün də təhlükəsiz deyil. O kəslər ki, tənasül üzvlərini zinadan qoruyurlar. Zövcələrindən və sahib olduqları cariyələrdən başqa. Buna görə onlar əsla qınanmazlar. Bundan artığını istəyənlər isə həddi aşanlardır. O kəslər ki, əmanəti dammır və əhdlərini pozmurlar. O kəslər ki, şahidliklərində mətindirlər. Bir də o kəslər ki, namazlarını dəqiqliklə qılırlar. Cənnət bağlarında hörmət göstəriləcək insanlar da elə onlar olacaqdır. Sənə doğru tələsən kafirlərə nə olub belə? Sağdan soldan dəstələrlə ətrafına yığışırlar. Deyəsən onların hamısı nəyim cənnətinə bir təhər girə biləcəklərini düşünürlər. Xeyr, bu mümkün deyil. Biz onları bildikləri şeydən xəlq etmişik. And içirəm məşriqlərin və məğriblərin Rəbbinə, biz doğrudan da elə bir qüdrətə malikik ki, onları daha yaxşıları ilə əvəz edə bilərik. Bunda qarşımıza çıxa bilən tapılmaz. Vədə verilmiş günə çatana dək onlarla daha işin olmasın. Qoy boş-boş danışsınlar və əylənsinlər. O gün məbudlarına ibadətə can atırlarmış kimi onlar qəbirlərdən çıxacaqlar. O gün onların baxışları yerə dikiləcək, özlərini də zillət bürüyəcəkdir. Budur onların xəbərdar edildikləri gün.